Mən İmanov Müsahibxan Oğlanoğlu. Daşkəsən rayon Mədənçilər qəsəbəsi sakini ehtiyatlı olan başçıdır. Buradan üzümü tutub komandanlıqlara müraciət edərək bildirirəm ki, 2008-ci ildən 2022-ci ilə kimi ön cəbhələrdə xidmət etməyimə baxmayaraq 2012-2022-ci ilin mart-may aylarında zabit kursuna namizəd seçilmişəm. Attestasiya imtahanlarını, idman imtahanlarını, hərbi həkim komissiyasından yüksək nəticə əldə etsəm də hər hansı bir maddi marağa görə əsasən zabit ola bilməmişəm. 2022-ci ilin may ayının 15-i müqaviləm bitsə də mənimlə heç kim fərdi söhbət ləşmə aparmayıb, müqaviləmin artırılması barədə məlumat verilməyib. Özüm gedib K-707 Salih Hərbistanın kadrlarına müraciət etmişəm. Raportumu yazmışam. 2022-ci ilin may ayının 30-u raport 4365 nömrəli əmrlə qeydiyyata düşüb 5 illik müqaviləmin artırılması üçün və 2022-ci ilin sentyabr ayına tək yeni əldə olunmuş mövqeylərin döyüş tapşırığının mühafizə və müdafiəsi üçün özüm könüllü cəlb olunmuşam postlara. Döyüş tapşırığını icra eləmişəm. Lakin 2022-ci ilin sentyabr ayında mənə bildirilibdir ki, sənin müqaviləm təsdiqlənmir. Quru qoşunlar komandarı cənab general leytenant Ənvər Əfəndiyev icazə vermir. Və bu səbəbdən də 2022-ci ilin sentyabrın 1-i ordu sıralarından ehtiyata buraxılmışam. Sizdən xahiş edirəm ki, bu fikirlərimə rəy bildirəsiniz. Hansı əsasa, hansı səbəbə görə mən ordu sıralarından ehtiyata buraxılmışam. Cənab prezidentimizə üzümü tutub ünvanlayıram ki, cənab prezident 707 Salih hərbi hissədə öz başınalıqdır və 3-cü ordu korpusunda kimin ürəyi istədir, kimin ürəyi nə istəyir, onu eləyir, kimin ürəyi kimi hardan hara lazımdırsa perevod eləyir. Çox özbaşınalıqlar var. Mən sizin dəmir yumruğunuza dəstək oldum. 44 günlük müharibədə 052 Salih hərbi hissənin tərkibində döyüşlərə qatıldım. Azərbaycanım, vətənim Azərbaycanın müdafiəsi və bütövlüyü uğrunda canımdan qanımdan keçməyə hazır olsam da belə sonunda mənə bu qiymət verilib. 16 il xidmətdən sonra